Kapıya giren zərbənin qarşısını alır. Kün zərbəsi başla zərbə və gol. Nəhayət ki Galatasaray hesabı açır və bu golun müəllifi Şecudo. 45-ci dəqiqədə Galatasaray hesabı açdı kün zərbəsindən sonra və gol vurduqdan sonra 4 ya 5 dəfə belə deyə idman dilində desə jim etdi. Şecudo bu nə demək idi? Yəni ki yorulmamışam. Mənim üçün oyun yenidən başlayır. Budur bir daha Zirik hamda yüksəyə tolandı Şecudo və topu qapıdan keçirməklə hesabı açır. Birinci isə bir dəqiqə əlavə oldurma tamaşaçılar. Bu isə Galatasarayın vurduğu qolun təkrarıdır. Qolun müəllifi Aurelian Şecudo.